Salam, hər vaxt xeyir olsun. Bu masazırda paylaşım eləmişdik. Evi su basmışdı, pis gündə idi. Daha hamam kafe vurmağın səbəbkarı idi. Deməli, bütün polu dəyişdik bura kimi. Bu otaq çürümüşdü, görmüşdünüz özünüz. Bura çürümüşdü. Buranı təzədən dəyişdik, dik elədik. Əlavə üstünə laminat vurduq və burada laminatı vuranda elə keçirdik ki, bütün bunun altından elə bil ki, zavodskoy bu sonradan qoyulubdu elə bil ki. Daha sonra hamama belə düzdür ev yəsinin və bura belə aboy vurduq. Buranı görmüşdünüz nə gündə idi. İndi mən orada paylaşım edəcəm, o videonu qoyacağam. Bura nə gündə idi görmüşdünüz və buranı düzəltdik və bura aboy vurduq. Buranı da belə bir calaq elədik, düzəltdik. Daha sonra bura bizim işlədiyimiz hamamı düzəltdik. Düzdür, trap filan yerində deyil, nəysə. Hə, belə də yarımka elədik, belə calaq elədik. Hə. Sonra bura kuxuna pis gündə idi, buranı düzəltdik. Hə, göstər oranı. Düzdür, şeyə amma aboy vurduq. Hə, burada belə laminatı vurduq. Allah xeyir versin, Allah hər kəsin ruzisini versin. Bu da belədir. Bu da zal. Hamısını belə laminatını vurduq. Allah hər kəsin ruzisini versin, Allah hər kəsə xeyir versin. Düzəltdik və bir də bir şey deyim ki, orada bəziləri var danışır. Əlbəttə ki, biz burada TikTokda işimizi görürük, işimizi paylaşırıq. İlk öncə mən özümü yox, işimin reklamıdır. Əlbəttə ki, özümü qazanmaq üçün işimin reklamıdır. Kimsə mənim əl işimi görsün və mən də gedim işimi həmən işi işləyim, özümə ruzi qazanım. Yəni o yaxşı usta özünü reklam eləməz filan feşməkan, bacarırsan sən də elə. Bacarana baş qurban. Allah hər kəsin ruzisini versin. Allah hər kəsin də qəlbinə görə versin. Çox sağ olun, minnətdaram. Hər vaxtınız xeyir olsun. Deməli, Masazırdayıq. Masazırda gəlmişik. Qurtuluş gedir deyəsən buralar. Çox dənə zəhmət olmasa götür buraları. Baxın, buralar ver mənə. Bax görürsüz, bütün pol çürüyüb. Buranın təmiri bir ildirmi, nədirmi bilmirəm, o fişi nədirsə də heç orasına baxmadım. Ha, bu pol təmiz çürüyüb. Pol vuranda yaxşı vurub, qəşəngdir. Su. Su problemi hamamdan gələn su. Baxın görürsüz, bax bax bax, bax gör nə tər su axır. Fikir verirsiniz. Bax, suyun axışına baxın. Bu nə problemdir? Deməli, problem bütün gördüyünüz kimi divarlara baxın. Divarlar bax, bütün pol təmiz çürüyüb. Görürsüz? Deməli problem nədir? Problem bizdə odur ki, bizim kafel vuranımız, kafel şikimiz gözəl bir iş görüb. Nə edib? Deməli bütün bax trapın qırağı. Gördüyünüz kimi baxın. Bax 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 bax. Görürsüz? Bunu da necə yoxladıq, tapdıq. Bura istiliklə yoxlanan o aparatlar da gəlib, nə gəlib tapılmayıbdı. Gördüyünüz kimi baxın, buradan su vuranda buradan suyu vurduq. 3 gün bu ev su vurulmadı. Və indi gəldik biz bu suyu açdıq. Bu suyu açdıq, tutduq belə. Baxın belə tutduq. Gördüyünüz kimi. Bu su indi buradan vurub gedirəm oraya yenə. Baxın. Bax, bax, bax. Şu. Getdi ora. Gördünüz? Baxın suyun gəlməyinə baxın. Bax, su gör necə gəldi. Bax, bax, bax. Bax. Bütün evi su basıb. Və iminli buna görə. İminli problem bir dənə o ustanın məsuliyyətsizliyi, bir dənə ustanın səriştəsizliyi gətirib bu fəsadlara çıxardı. Gördüyünüz kimi. Allah xeyir versin. Tut indi zəhmət olmasa. Allah hər kəsin ruzusunu versin. Tut məni. Allah hamının halal ruzi yetirsin hər bir kəsə. Bir daha o ucuz, ucuzdur, ucuzdur deyib getməyin. Gördüyünüz kimi işlərimiz budur. Sağ olun. İndi inşallah hazır vəziyyəti paylaşacağıq. Bütün hər bir yer çürüyüb, göstərmişəm. Bütün hər yer çürüyüb, bütün pollar, divar. Nəysə. Bir nömrəli xəstəlikdir. Bax bunun özü bir də sizə bir şey deyim ki, bunun özü bir nömrəli bu bir nömrəli xəstəlikdir. Ən pis xəstəlik bax bunlardan əmələ gəlir. Bax bu kifdən ən pis xəstəliyin bir nömrəli şeyi budur.